Bərdədə kişi meydi tapılıb, hadisə rayonun köhnə bazar ərazisində qeydə alınıb. Belə ki, tapılan meydi Tərtər rayon Sarcalı kənd sakini 1947-ci il təvəllüdlü Ağayev Nadir Abbas oğluna aid olduğu bildirilir. Onun meydi daxili və xarici müayinə üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Bərdə rayon şöbəsinə təhvil verilib. Müayinə zamanı müəyyən olunub ki, o ürək tutmasından ölüb. Faktla bağlı araşdırma aparılır.